indi elə bir təcrübədir ki, yalnız cəzayla yox, həm də humanizmlə də insanların islah olunması mümkündür. Buyurun, Murad müəllim. Mən əlavə istəyirdim Mayr müəllim fikirlərinə. Balaca bir statistik təsdiqi rəqəmlərə gətirim ki, bu uzun müddət verilən əf fərmanların nəticəsində azadlığa çıxan insanların 1%-dən az rəqəmdə olan bir rəqəmdə təkrar cinayət törədirlər. Yəni, deyilən bu fikirlər hamısı statistik rəqəmlə də göstərilir ki, azad olunan insanlar cəmi 1%-i təkrar cinayət. Ancaq 1%-dən də aşağı bir rəqəmdir bu. Bu əslində cəmiyyətdə doğrudan da biz az əvvəl qeyd etdiyimiz kimi yalnız cəza ilə yox, həm də humanizmlə insanların islah olunması və cəza ümumiyyətlə törədənlərin, cinayətkarların sayının azalması ilə bağlı izah oluna bilər. Murad müəllim, necə dəyərləndirmək olar? Joe Biden'ın bu mövqeyindən sonra, ABŞ prezidentinin bu mövqeyindən sonra Fuad müəllim də vurguladığı kimi Ermənistan Milli Komitəsinin, Erməni Milli Komitəsinin bilirik ki, lobbinin ən fəal təmsilçilərindən biridir. Onların diktəsi ilə hazırlanan Ermənifərəs kongresmenlər tərəfindən hazırlanan o üzdən İraq qətnamə layihəsi artıq arxa plana keçdi, deyə bilərikmi? Sualdan əvvəl mən də istəyərdim bayram ərəfəsində Azərbaycan xalqını təbrik edəyim. Keçmiş yola saldığımız il çox düşərli oldu bizim xalqımıza, dövlətimizə. Ona görə mən əminəm ki, üzümüzə gələn yeni ildə də Azərbaycan dövləti yeni nailiyyətlər əldə edəcək. O cümlədən Qarabağ məsələsinin tam şəkildə bütün problemlər ortaqda olan xırda incəlikləri də həll edəcək və çox qurur hissi ilə mən demək istəyirəm ki, Şuşada yandırılan tonqal hər bir Azərbaycanlı üçün çox böyük bir təəssürat yaratdı. Bu baxımdan əlbəttə ki, bu bayram biz üçün vacibdir. Sizin sualınıza gələndə mən bir məsələyə toxunmaq istəyərdim ki, bəli, uzun müddət edir bizə deyirlər ki, yeni gələn administrasiyadakı olan insanlar, o cümlədən həm də Biden özü erməni-pərəst mövqeyindən irəli çıxır və hakimiyyətə gələndən sonra onlar müəyyən təzyiqlər eləyəcəklər Azərbaycana. Amma nəzərə almaq lazımdır ki, Azərbaycan bu 44 günlük müharibədən sonra regionda yeni reallıq formalaşdırdı. Biz hər zaman deyirdik ki, müharibədən sonra Azərbaycan başqa dövlət olacaq və Azərbaycanla hətta Amerika kimi fövqal dövlətlər də hesablaşmağa məcbur olacaqlar. Baxmayaraq ki, Ermənistan tərəfindən olan lobby qrupları təsir edirlər yeni administrasiya, amma bu məktubda onu göstərdi ki, Amerika Birləşmiş Ştatları yeni reallığı, Azərbaycan formalaşdırdığı yeni reallığı qəbul edir. Və o cümlədən sülh problemlərlə bağlı ortalıqlanan məsələləri ancaq və ancaq Azərbaycan prizmasından həll olunmağa hazırdır. O cümlədən də iqtisadi problemlər mövcud olan layihələri. Hətta Amerika Birləşmiş Ştatlarının prezidenti öz məktubunda göstərdi ki, yeni iqtisadi layihələri Azərbaycanla həyata keçirməyə hazırdır ki, hansılar ki, Azərbaycan tərəfi təklif eləyəcək. Amma siz dediyiniz sualla bağlı erməni lobbisinin fəal nümayəndələri, kongresdə olan fəal nümayəndələri, bunlar erməni-Azərbaycan erməni-Amerika dostluq qrupunun həm sədrləridir. Orada olan əslən erməni, anası erməni olan bir kongresmendir və bir Yunanistanlı kongresmen tərəfindən irəli sürdüyü bu qətnəmə layihəsini 31 kongresmen müdafiə edib. Amma bu qətnəmə layihəsinə baxsaq, orada çox maraqlı bir tərəf var. Onlar orada hərbi əsirlər məsələsini qaldırırlar. Və o hərbi məsələsini, əsirlər məsələsini qaldıranda istinad edirlər 9 noyabr bəyanatına. 10 noyabr bəyanatına. Baxın, görün, Ermənistan tərəfi bu vaxta qədər hansı məsələləri qaldırdı bizim qabağımızda? Arçaq məsələsini, Dağlıq Qarabağdakı olan ermənilərə ayrıcə status, demarkasiya məsələlərlə problemləri, Qadrutun bizimkilər tərəfindən güya işgal olun. Amma bu məsələ hamısını kənara qoyublar. Ancaq və ancaq ən sadə, ən qumanistik baxımından rahat irəli sürmək olan bir məsələni ortalıq qoyublar. Bu onun göstəricisidir ki, artıq erməni lobbisi də bu reallıqla razılaşıb, Azərbaycan formalaşdığı reallıqla razılaşıb. Bir də ki, onların istinad eləməsi 10 noyabr bəyanatına, o deməkdir ki, dolayısıyla onlar onu qəbul edirlər. Baxmayaraq ki, Ermənistanda narazıçılıq var idi bu sənədlə. Yəni, mümkündür mü? Sənədin bir bəndini qəbul etsin, digər sənədlər qadılsın. Onu demək istəyirəm ki, yəni artıq erməni lobbisi də, kongresdə olan lobbisi də bu sənədin, bu reallığın legitimliyini qəbul elədi.
Bu çox maraqlı məsələdir. Hətta mən biraz zarafat deyərdim ki, erməni tərəfin vəsaitlərinin hesabına Azərbaycan xeyrinə layihələr hazırlayırlar. Bəli. Qarabağ münaqişəsinin həllindən sonra təbii ki, işğaldan azad olmuş ərazilərdə də kifayət qədər həm ümumiyyətlə region dövlətlərinin, həm də digər qitələrin dövlətləri üçün bir əməkdaşlıq platforması üçün yaxşı bir zəmin yarandı. Biz Joe Biden'ın məktubundakı xüsusilə gələcək əməkdaşlığın perspektivlərinə nəzər salsaq, necə dəyərləndirmək olar? Azərbaycan prezidentinin post-müharibə dövründə təklif etdiyi əməkdaşlıq platformasına baxış kimi də dəyərləndirmək olarmı, Murad müəllim? Burada əlbəttə ki, bir mənalı olaraq məktubdan da göstərilir ki, Azərbaycan prezidentinin, Azərbaycan dövlətinin ortalığa qoyduğu sülh platformaları Amerika dəstəkləyir. Amma burada müəyyən detallar var. Məsələn, Azərbaycan bir neçə variantlar qoymuşdu. Onların içində, məsəl üçün, var idi 3 plus 3 platforması. Bilirsiniz ki, orada Azərbaycan, Ermənistan, Gürcüstan və Rusiya, Türkiyə, İran. Amma bu platforma, məsəl üçün, ABŞ-ın yanaşması biraz soyuqdur. Ona görə ki, İranın orada olması. Amma başqa platformalar var. Amma onları kənara qoysaq, birbaşa Azərbaycan-Amerika münasibətləri var. Böyük 30 il tarixi olmuş bu münasibətlər nəticəsində Azərbaycan böyük neft layihələrini Xəzərdə keçirdi. Yəni, təcrübə çox böyükdir, bunun həyata keçirmək üçün yollar çoxdur. Və biz görürük ki, artıq Amerika Birləşmiş Ştatları Bidenin məktubundan əvvəl də artıq bu addımları atmışdı. Amerika Birləşmiş Ştatlarının səfiri bizim İqtisadiyyat Nazirlə görüşmüşdü və Amerika şirkətlərinin bizim Qarabağdakı fəaliyyətlə bağlı çox böyük işlər görmək istəyirlər. Bu ortaqlı bu məsələ var. Canıb koridorunun açılması ilə əlaqədər biz Amerika Birləşmiş Ştatlarının dövlət katibinin mavinin köməkçisi enerji resursları üzrə onun bəyanatını biz eşitdik ki, Amerika Birləşmiş Ştatları Azərbaycanı dəstəkləyir bütün bu layihələrdə və gələcəkdə, mənim gözəl dedi, Türkmənistanla böyük perspektiv layihələr var. Biz bilirik ki, Türkmənistanın dünyada qaz yataqları üzrə 4-cü yer tutur və bu qaz yataqlarının Azərbaycanın, Türkiyənin canıb qaz koridoru ilə Avropaya çıxartmaq layihəsi perspektivi var. Bunu da Amerika Birləşmiş Ştatları dəstəkləyəcək. Perspektivlər çoxdur və bunun əsas səbəbi odur ki, Azərbaycan vaxtı ilə Amerika ilə çox düzgün siyasət qurmuşdur. Bəli, burada yoldaşlar dedilər ki, Amerikada çox güclü erməni lobbisi var idi və Azərbaycan orada həmən oxşar lobbi yaratmağa nə imkanı var idi, nə vaxt var idi. Amma Azərbaycan, baxın, görün, hansı istiqaməti tutdu və bir nəbiz bu nəticə əldə elədi. Biz iki istiqaməti tutduq. Amerikanın dövlət orqanlarının əməkdaşlıq bu. İqtisadi enerji əməkdaşlıq sayəsində bir də təhlükəsizlik. Və bu iki sahədə Azərbaycan-Amerika əməkdaşlığı çox yüksək nailiyyətlər əldə elədi. Üstəlik, təhlükəsizliklə bağlı artıq Amerika Azərbaycanla əməkdaşlıq edir. Biz bilirik, uzun illərdən bəri NATO çərçivəsində, eyni zamanda Əfqanistanda sülhməramlılar missiyası yerləşir. Bəli, Amerika Birləşmiş Ştatlarının NATO-da Əfqanistanda yerləşən hərbi qüvvələrinin təminatı, logistikası Azərbaycandan gedir. Və məktubda ona istinad var idi. Bəli, biz görürük, Bina aeroportundan Gerkules təyyarələrin qalxması. Bunu qoyaq qarağa, Azərbaycan artıq özünün aviyyəşirkəti var, bir növ, Silkway West Airlines. Onlar artıq NATO-nun, Amerikanın müdafiə nazirinin sertifikatını almış bir şirkətlərdir. Onlar da işləyirlər. Enerji məsələlərində biz baxdıq ki, Xəzərlə bağlı bu layihələr, neft layihələri, qaz layihələri, bunların hamısının nəticəsi etibarlı olaraq bugünləri Azərbaycan erməni lobbisinin fəaliyyətini orada diz üstə qoyub. O cümlədən də həmən o yeni administrasiyada erməni pərəst olan qüvvələr də istəmi-istəmi o məktubu hazırlayıb Azərbaycana göndərdi. Bu, Azərbaycanın uzun müddət Amerika ilə 30 il ərzində apardığı siyasətin o cümlədən iqtisadi sahədə nəticələridir. Biz bugünləri bunu görürük. Artıq biz bilirik ki, Ermənistanda Rusiyaya fobiya meyillər də post-müharibə dövründə xüsusilə intensivləşmişdir. Murad müəllim, necə gözləmək olar? Joe Biden administrasiyasının Azərbaycanla gələcək əməkdaşlığı ilə bağlı müəyyənləşdirdiyi strategiya aydındır. Yəni, revanşistlər bugün bir qədər də sadə dildə desək, Qərbə və yaxud da konkret olaraq Birləşmiş Ştatlar Joe Biden administrasiyasına lazım deyil. Rusiya isə təbii ki, 10 noyabr sazişinin icrasında maraqlıdır, çünki orada Rusiya rəhbərliyinin imzası var. Belə olan halda Ermənistan hansı addımları atmalıdır və ümumiyyətlə bu revanşist meyillər nəyə hesablanıb? Bu revanşistlərin perspektivi ilə bağlı yaxşı cavab olardı ki, erməni xalqının özünün mövqeyini biz dinləyək. Bu yaxınlarda Amerika Respublikaçılar İnstitutu orada sorğu keçirdi və bu sorğunun nəticələrindən əlaqədar olaraq bir neçə məqam mən toxunmaq istəyirəm.
Erməni əhalisinin arasında keçirilən sorğun 85% 10 noyabr bəyanatını qəbul edir. 95%-ni maraqlandırır bugünləri iqtisadi və sosial vəziyyət. Həlli, məsələlərin həlli. Bəli. Yəni, əhalinin böyük əksəriyyəti həmçin bu mövqe Paşinyanın yığdığı mitingdə də görsənir. Kütləviliyinlə. Revanşist qüvvələr ancaq və ancaq o həmən qüvvələrdir ki, vaxtı ilə Dağlıq Qarabağdan çıxmış qüvvələr, vaxtı ilə Dağlıq Qarabağ kartından istifadə eləyib, qan töküb, cinayətlər eləyib Azərbaycana qarşı, sonra gəlib Ermənistanda hakimiyyətə gəlib, erməni xalqının da korrupsiya vasitəsilə müxtəlif vəziyyətlər çəkib, hətta onlara qarşı güllələnmə hadisələri olub, qaçaran və s. və s. Və biz gördük ki, erməni əhalisinin böyük əksəriyyəti bunu yaddan çıxartmayıb. Yəni, o həmən o revanşist qüvvələrin əsas figurları Kaçaryandı, Sarkisyandı və onlara dəstək eləyən Rusiyada olan diasporada bəzi qruplar heç bir perspektivləri yoxdur. Yəni, Qərbdə olduğu kimi, Birləşmiş Ştatlarda olduğu kimi Rusiyada da revanşistlərin dəstəkçiləri ali rəhbərlik deyil, diaspora miqyasında dəstəkçiləri. Bəli, mən deməzdim ki, bu Rusiyanın rəhbərliyi səviyyəsində. Biz hətta gördük ki, Kaçaryan öz müsahibəsində istədi Rusiyanı da birləşdirsin və biz Rusiyanın prezidentinin sözçüsünün çıxışında, Kveskovun çıxışında biz gördük ki, bu absurd bir çıxışdır. O Kaçaryanın intervüsünü onu bildirdi. Yəni, istənilən imkanlardan revanşistlər istifadə elədilər, orduda istifadə elədilər, başqa rəqəq rəisinə istifadə elədilər. Hətta hərbi təyyarəni mitingdə olan mülki əhalinin üstünə qaldırdılar. Bu, həmən o erməni ordusudur, özlərini qəhrəman deyən ordusu 44 günlük müharibədə o təyyarələri aparıb gümrü bazasına gizlətmişdilər Azərbaycan şahinlərinin qorxusundan. Amma öz mülki əhalilərini onunla qorxudurdu. Yəni, əllərində olan bütün imkanlardan istifadə ediblər və onların büyündən sonra heç bir nəticəsi olmayacaq. Buna görə də sorğuları nəzərə alaraq Paşinyan seçki təyin edib. İyunun 20-sində seçkidir və həmən o Respublikaçılar İnstitutunun sorğusuna əsasən Paşinyanın partiyasının 34% səs yığacaq, amma onun Kaçaryan tərəfdə və s. onlar 3-5% səs toplaya biləcəklər. Yəni, bu baxımdan Paşinyan çox ehtimal ki, hakimiyyətdə qalacaq. Amma Azərbaycanın mövqeyi nədir? Deyir, ilanın da, ağına da nəhlət, qarasına da nəhlət. Bizim üçün istər revanşist qüvvələr, istəyir də Paşinyan özü də büyünləri bizə lazım figurdursa, o demək deyil ki, o da hərbi cinayətkar deyil. Vaxtı ilə Gəncəyə atılan balistik raketlərin göstərişini Paşinyan vermişdi. Bu baxımdan Azərbaycan öz sözünü deyib regionda, istəyir hərbi baxımdan, istəyir siyasi baxımdan, istəyir iqtisadi baxımdan. Və bugünləri Bidenin məktubu buna bir subutdur ki, fövqəlad dövlətlər Azərbaycanın lider rolunu regionda qəbul edir.